Gəlib deyirlər ki, sübh namazı qılmaq üçün vaxtında mənə zikr öyrət, bizə deyirlər. Deyə bilər ki, biz sehirbazıq. Məsələn, hansısa zikirlər vasitəsilə bunun namaza durmağına vasitə olacaq. Deyirsən, yaxşı zikr istəyirsən, məsələn, filan surənin filan ayəsini oxu. Deyir, eləmişəm, xeyri yoxdur. Deyirsən, yaxşı bu duanı da oxu. Deyir, onu eləmişəm, xeyri yoxdur. Deyirsən, nə vaxt yatırsan? Deyir, ikidə. Sübh namazına vaxtı, dördə işləmiş. Məsələ bundadır ki, sən git yuxuvu tənzimlə. Sübh namazında durmaq istəyirsənsə ya ertədən yat ya da yatma. Qalıb indi onu necə tənzimləyəcəksən. Sən ikidə yatıb üçdə durmaq istəyirsən, zikir səni durğuzmayacaq. Dua səni durğuzmayacaq. Həyatı sən səhmana salmalısan, həyatı qaydasına salmalısan. Niyə onu imanla yükləyirsən? Bunu deyəndə də deyir ki, yox, adam mömin olsa, imanı olsa, iman onu durğuzar. Oldu, indi o səni mühsə eləyir. Minbərə çıxdı mənim üçün məsələn. Məndən yol istəyirdi məsələn. Yol deyirsən, deyir, yox, iman olsa, elə 10 dəqiqədə bəs eləyər. Belə bir şey yoxdur. Qaydalarla hər şey tənzimlənir. Din, İman şəxsi keyfiyyətlərlə, onların konkret islah yolları ilə əlaqəlidir. Axşam nə qədər yiyirsən, partiyana qədər. O sübh namazını durmaq şansı çox azdır. Elə yeməklər yiyir ki, yuxuya verir adamı. Sonra da zikr istəyir. İman məni niyə oyatmır? Qardaş, konkret qaydalar var. Şəxsiyyətinlə, xasiyyətinlə, gündəli proqramınla əlaqəli, həyat tərzinlə əlaqəli məsələlərdir bunlar. Heç də imansız adam deyilsən sən. O sübh namazına duranla iman səviyyən sənin eynidir. Sadəcə o tənzimləyir həyatını. Vaxtında yatır, tez durur. Sən gec yatırsan, durmursan. Deyəcəm, mən imansızam. Sənin imanın ondan eynidir. Bəlkə də bəzi cəhətdən çoxdur. Sadəcə imanın gücü çatmır bəzi işləri görməyə. Proqram lazımdır, səhman lazımdır, səliqə lazımdır. Getdin, yox ilahi, mənə elə iman ver ki, ikidə yatım, üçdə durum. Belə dua işləmişsiniz. İkidə yatıb, üçdə durmaq duası məsələn. Belə dua olmur. Belə bir mexanizm yoxdur. Hər hansı dini hökmə əməl eləməkdə zəiflik gördünüzsə, İmandan hesab çəkməyin, qayıdın keyfiyyətlərinizə, şəxsi keyfiyyətlərinizə. Gecə namazı insanın şəxsiyyəti ilə bağlıdır. Gecə namazına dura bilməmək zəiflik əlamətidir. Və bunu bilsən zəiflikdir, bu sənə daha çox təsir edir. Çünki istəmirsən, axı, niyə mən zəif şəxsiyyət olmalıyam ki? Amma deyəndə iman zəifliyi, iman mücərrət bir anlaşdır. Onu özünə rəva bilirsən, hə, imanım zəifdir. Bir nə desən, imanın zəifdir. Bir, hə, düzdür. Bir, nə desən, şəxsiyyətin zəifdir, aşağıdır, təqqir qəbul edir. Bunu görürsən, onu apar, elə o birbaşa özünlə əlaqələndir. Din hökmləri insan şəxsiyyətini test eləmək üçün ən gözəl vasitədir. Din elə tənzimlənib ki, şəxsiyyətli insanlar ona əməl eləyə bilir. Harasındasa axsadınsa, şəxsiyyətində zəifliyi var. Din bab elə bir testdir, insan şəxsiyyətinin testidir. Din hökmləri Allah belə tənzimləyib. O şeyləri ki, Allah adama rəva bilmir, şəxsiyyətin də sənə imkan vermir. Verməməlidir, şəxsiyyətin normaldırsa. Nə ki, deyir, eləmə. Şəxsiyyətdə adam o işi görməz. Şəxsiyyətdə adam oturub cəmatın qeybətini eləməz. Şəxsiyyətdə adam yalan danışmaz. Şəxsiyyətdə adam gözünə nəzarət eləyər, ona buna baxmaz. Hamısı şəxsiyyət imandan sıx əlaqəli məsələdir. Sıx əlaqəli mövzudur. İmanın burada təsiri yoxdur, imanın təsiri var. İman şəxsi keyfiyyətləri düzəltməyə dolayı yolla motivasiya sayıla bilər. Daha rahat islah eləməyə kömək eləyə bilər sənə. Böyük insanlar şəxsiyyətli insanlardır. Məsələn, biz deyirik, şəhidlər aşiqlər idi, filan idi. Onlar aşiq idilər, məsələn, şəhidliyə onlara qismət oldu. Bundan özümüzü azad eləyirik qınaqdan. Oğlumuza desək ki, şəhidlər aşiqlər idi, şəhid oldular. Deyəcək ki, sən aşiq deyildin, rahat deyəcək, yox, mən aşiq deyildim. Amma deyəcək ki, şəhidlər şəxsiyyətli idilər, güclü idilər,
şəhid oldular. Onda oğlun soruşacaq ki, sən benim şəxsiyyətin zəif deyə, sən azizsən, məcbur olacaqsın, desən, hə. Ondan qaçmaq üçün adamlar belə şeylər uydurub yaradıb. Ondan qaçmaq üçün. Mücərrət anlayışlara hər şeyi yükləyirlər, yələr, amma məndə yoxdur, aşiq deyirəm, deyirəm. Aşiq deyilsən, yəni şəxsiyyətin zəifdir. Şəxsi keyfiyyətlərində boşluqlar var. Şəxsi keyfiyyətlərində nöqsanlar var. Çox uzatmayayım. Gəlin bir keyfiyyətində istəyim təqvalıların. Çalışım qısa eləyim ki, vaxtınızı almayayım, ikinci xütbəyə də vaxt qalsın. Ələl-əsəlam təqvalıların keyfiyyətindən danışır. Gəlir bu yerə çatır. Nuzzilət ənfusuhum minhum fil bəla kəlləti nuzzilət firrəxa. Buyurur ki, bəla vaxtı, halı, asayiş vaxtında necədirsə elədir. Bu təqvanın xüsusiyyətidir. Bu müqəddimə ilə daha yaxşı başa düşülür. Bəla vaxtı hansı haldadırsa, asayiş vaxtı da eyni haldadır. Güclü adamdır. Güclü adamdır. Bir yandan deyir, Allah baxır, bəlaya görə səbirsizlik eləmir. Digər tərəfdən deyir, axı şəxsiyyətim imkan vermir. Şəxsiyyətli adam, güclü adam özünə rəva bilməz, bəla vaxtı əl-ayağını itirsin. Hədislərdə var, zəif adamlar bəla vaxtı hay-küy salır və bəlanı daha da ağırlaşdırır, bilirsiniz. Onsuz da bəla gəlir, hay-küy saldıqca daha da faciəyə çevirir özünə, ağırlığını daha da artırır. Şəxsiyyətli insan möhkəmdir. Dayanıqlıdır, möhkəmdir, mətanətlidir. Bir alim bir diş həkiminə getmişdi, diş ağrıyırdı. Həkim dişinə vurur. Yoxlamaq üçün olur ki, reaksiyasını olacaq. Bu diyanıb belə. O vurur, neçə dişinə, bir də o ağrıyan dişinə vurur. Bu da diyanıb. Deyir, ağrımır, deyir, ağrıyır. Deyir, bəs niyə qışqırmırsan? Deyir, bilmirdim, bax, qışqırmaq lazımdır. Deseydin ki, qışqırmaq lazımdır, qışqırardın. Bu qədər özünü güclü şəxsə, özünə rəva bilmir ki, indi ağrıyır, ağrıyır da dözürəm. Bu şəxsiyyət göstəricisidir, şəxsi xüsusiyyətdir. Təqvalıların xüsusiyyətinin bir çoxu şəxsi keyfiyyətlərə qayıdır. Həzrəti Əleyhisselam əvvəl hissəsində rəftardan danışdı. Gözləri belə, qulaqları belə, dilləri, geyimləri, yaduzda danışdıqda keçən cümələrdə. Yol yerişləri belədir. Bunlardan danışandan sonra indi nəhayət gəlir ikinci mərhələsinə. Haldan danışmağa başlayır. Deyir, onlara bəla gələndə necə haldadılarsa, şadlıq, yəni neymət gələndə də həmin haldadılar. Asayiş vaxtı eyni haldadılar. Yəni, fərqi yoxdur. Toy günüdür, yas günüdür. Təsəvvür edirsiniz, əl çatmazdır bizim üçün. Toy günüdür, ya hansısa bir problemli vəziyyətdir, eyni haldadır. Bəziləri sual verir o saat ki, belədirsə bu təqvallar, nə soyuq adamlardır bunlar. Bunlar soyuqdur axı, həyəcansızdır bunların həyatı. Adam darıxır, qəmsiz, sevinçsiz, ağlamadan, gülmədən necə yaşamaq olar? Bunlar necə yaşayır? Cavab budur ki, möminin halı eynidir deyəndə mənası bu deyil ki, mömin nə narahat olur, nə şad olur. Mənası bu deyil. Mənası budur ki, həmişə eyni halda, yəni həmişə şad haldadır. Həmişə şad haldadır. Bəla şadlığını əlindən almır, sevincini əlindən almır. Həmişə enerjilidir, gülərüzdür, sevinclidir, şaddır. Cəmaat bəladan ona görə xoşlanmır ki, bəla şadlıqlarını əlindən alır. Bəla ala bilməsə şadlığı əlindən əladır da. Biz deyəndə ki, mömin həmişə eyni haldadır, o mənada yox ki, nə sevinir. Yox, həmişə sevinclidir və heç bir bəlanın gücü çatmır onun sevincindən zərrə qədər azaltmağa. Bax, bu güclü adamdır, möhkəm adamdır. Növbəti sual budur. Tutaq ki, həmişə şaddır, adam darıxmaz həmişə şad olsa. Deyir, bəzi adamlar hərdən qəmgin olur ki, şadlığın qədrini bilsin. Belə bilir, belə də olmalıdır. Deyir, adam gərək qəmli olsun ki, şadlığın qədrini bilsin də. Bu əslində ibtidai mərhələdir.
Adam ibtidai səviyyədə olanda belə olur. Özünü tərbiyə eləyən insan başqa cür olur. Niyə insanlar qəmdən sonra şadlığın ləzzətini daha çox bilir? Çünki qəmlərinin də şadlığının da səviyyəsi aşağıdır. Ona görə. Bir adam bir müddət baseynə, hovuza getmir. Sonra birdən məsələn bir ay, iki ay, bir ildir məsələn getmir. Neçə ildir getmir dənizə, suya. Birdən girir ora deyir, bəh, bəh, nə gözəldir, səhərindir, ləzzət alır. Bir saat qaldı suda, iki saat qaldı, üç saat qaldı suda, məsələn, mümkündürsə, əgər üç saat qalmaq, məsələn, bir müddətdən sonra indi onu sevindirən şey ona əziyyət verməyə başlayır. Başlayır o sudan ki sevinirdi, ləzzət alırdı, həmin su başlayır ona əziyyət verməyə. İndi quru istəyir. Çıxır günə deyir, bəh, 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 nə qəşəngdir, qurudu bədənim, sudan yorulur. Bu fiziki, bioloji insandır. Bu bioloji insandır. Bu insanlar xoşluqdan narahat olur axırda. Xoşluq ona əziyyət verməyə başlayır. Bəla gəlməsə də onu şad edən şey çevrilir, ona əziyyət verməyə başlayır. Təzəliyi gedən kimi əziyyət verməyə başlayır. Sevindiyi şey onu bezdirməyə başlayır. Çünki şadlıqlarının fəlsəfəsi naqisdir. Təməli naqisdir. Mömin həmişə şaddır. Niyə görə? Şaddığının fəlsəfəsi dərindir. Neymətlə yox, neymət verənlə kef eləyir. Neymət verənlə. Kef mənbəyi elə bir mənbədir ki, əbədi varlıqdır və tükənməzdir. Məsələn, bir gül adama nə qədər sevinc verə bilər. Verir, tükənir, deyir, mən aciz. Yorulur, dağ istəyir. Amma bir varlıq tapıb ki, gülün feyzini nəhayət dərəcədə verir, dağın ləzzətini verir, suyun ləzzətini verir, hər şeyi verir və tükənmir, ona görə bunun şadlığı da tükənmir. Bu şadlıq mənbəyi, enerji mənbəyini sonsuz bir varlıqdan alır, o mənbəyə o qərar verib, yəni sonsuz varlıqdan şad olur, əbədi varlıqdan. Görürsən, bir adama şad xəbər verirlər, başlayır sevinməyə. Oynamağa. Bəzədən də sevinən kim oynayır? Bir dəfə mən space verilişində idim. Sual verdi, bir xanım zəng elədi ki, Ramazan aydı. Dedi ki, mən orucam, dedim, çox yaxşı. Dedi ki, aşağıda şadlıq ev var. Orada mahnı səsi gəlir, mən dözənmirəm, oynayıram evdə tək. Orucum batır olur ya yox. Dedim, ya oruc düzdən, necə başa bir şey sən, bir adam evdə təkdir, mahnı səs gəlir, oynayır. Adam var, elə də sevinir, sevinən kimi onu ifadə edir. İndi bir şad xəbər veriblər, başlayır oynamağa. Oynayır və borclarını yadından çıxardır, problemləri yadından çıxır. Deyirsən ki, bəs axı problemlərim var, deyir, onlar qalıb da yerində, indi bu yaxşı xəbərdə, şad xəbərdir. Unutturdu mənə bunu. 2-3 gün keçir, bütün şad xəbərlər köhnələrir axı. Valla köhnələr hamısı. Köhnələr adam sonra gözünə deyir, sən nə olsun? O ki köhnəldi, təzdən o borclar yadına düşməyə başlayır, indi qəmə qərbi olur. Deyirsən, axı dünən də, sırağa gündə oynayırdı, nə orada borclar var idi. Deyir, dünən şadlığım var idi, unutturdu mənə. İndi o şadlıq mənə adiləşən kimi bu dərdlərdə gəldi yadına düşdü. Biz Allah elə bir şad xəbər verib ki, o şad xəbərin sevinci bəsdir ki, bütün problemləri ömrümüzün sonuna zan unuttursun. Allah bizə şad xəbər belə verib ki, sən varsan, xəbərin var. Biz unutmuşuq, bunu ki, biz varıq. Mən sizə bu cümə xütbəsində şad xəbər verirəm ki, siz varsınız, sizi sevən biri yaradıb, sevgi ilə yaradıb və siz onunla bir yerdə həmişə olacaqsınız və salam. Sevinç üçün bu kifayətdir. Bu sevinç kifayətdir ki, problemlərin hamısı təsirsiz olsun sənin. Bu sevincə zərrə xələl gətirməsin. Bu sevincə qərq ola bilsən. Bu sevincin üzərində düşünə bilsən. Dünya əl-ələ versə, dağılsa bu şadlığı sinə üzdən almayacaq. Təsəvvür edirsən, mən varam. Əbədi, gözəl, sonsuz bir varlıq məni sevgi ilə xəlq eləyib və məni əbədi olaraq neymətlər yağışına tutacaq, qərq eləyəcək.
Amma nimet verəni unutsan, onda heç nimetler de səni şad eləmir. Mən sizə həyat tərzi təklif edirəm. Mən yox, kiməm mən? Əl-əl-əsəlam. Nimet verəni unudanda nimetler şad eləmir adamı. Qısa müddət deyilir, sonra şad eləyən şey başlayır zəhləyə tökməyə. Bu həyat tərzini siz ki, bunu siz. Sonra deyirlər ki, dindarlar dünyada bədbəxtdir, ahirətdə xoşbəxt, o birilər. Harası xoşbəxtlidir? Sevinir, qəmlənir, sevinir. Adam bezər bu əhval ruhiyyədən. Harası xoşbəxt? Ha, rəqs eləyir, filan şey olub, sonra bezir həmən şeydən. Deyir, gözümün qabağından aparım. O yeniyetmə maşına necə şövq olursa, deyir, maşından yorulmuşam. Həmin maşın ki, onun arzusuydu, indi onu bezdirməyə başlayıb. Zəhləsini tökür. Bütün günü geçsin, sürücü işləsin. Ondan sonra deyir, onu bir adam sürsün ki, canım qutarsın bundan. Amma gecələrinin arzusuydu. Səhəri oyaq qalır ki, atam mənə maşını alsın. Budur da, dünya budur. Aparıb sevincivi, şadlığı, qəmvi bu şeylərə niyə bağlayırsan? Neymətlər də səni şad eləmir onda. Məsələn, mən buradakılara xəbər verirəm ki, sizdə pis xəstəlikdən yoxdur. Bu xəstəlikdən o qədər qorxuruq ki, adını da çəkməyə qorxuruq. Pis xəstəlik deyirik, yəni müxtəlif adlar deyirik. Sevinirsən? Yox. Sevinmirəm. Adam var həmişə sevinir ki, mən də o xəstəlikdən yoxdur. Niyə? Çünki o sağlamlığı verənə bağlanıb, ondan gəlir deyə sağlamlığı sevir. Amma birisi yeri hərdən bir geçsin xəstəxanaya, o xəstələri görsün ki, doğrudan da məndə nələr var, onu unutmasın. Onu tez-tez unudur. İnsan neyməti verəni görəndə neymətlər ona ləzzət eləməyə başlayır, başqa cür ləzzət eləməyə başlayır və köhnəlmir. Səhərin günəşi ilə bugünün günəşi fərqli günəşdir onun üçün. Allah sevgisi ilə günəş çıxardı mənim üçün bugün. Sabah çıxardı, bu da şəxsən mənim üçündür. Hamı deyə bilər burada, mənim üçün. Məni bugün də sevir. Hər günəşin təzəliyi var, hər yağışın təzəliyi var. Ancaq çünki neymət verəni tapıb, sevincinin mənbəyi odur. Sevir ki, sevinir ki xəstəyəm, sevinir ki sağlamam, sevinir ki zənginəm, sevinir ki fəqirəm. Çünki hər şey sevgidən gəlir. Neymət verəni görəndə neymətlər başqa cür ləzzət verir insana. Başqası isə neymətə sevinir, sonra neymət onu yorur, qəmə salır, matəmə salır. Bəla ki, gəldi heç, ümumiyyətlə həyatı bərbad olur. Oturur, elə sifət alır ki, adam yaxınlaşmağa qorxur. Heç nəsihət eləməkdə olmur. Təqvalı isə şad xəbər alıb. Elə bir şad xəbər alıb ki, sevinci həmişəlik bəsidir. Mən varam və həmişə var olacam. Və salam, çox da şey, elə bu hər şey deməkdir. Hər şey deməkdir. Çatışmazlıqlar halını xarab eləmirdir, əşi başını bıraq, olmasın filan şey. Mən varam və həmişə var olacam. Və Allahın ağışında yaşayacağım əbədi olaraq. Kef qabağdadır, elə indidir, əvvəldə olub. Kefdir başdan ayağa. Çünki bunun neymətə şad olmağında eqoizm yoxdur. Bu neymət verənə sevinir. O mənə mehribandır. Onun bəlası da xoşdur. Üzr istəyirəm, hörmətsizlik olmasın, hədislərdə gəlib deyə deyirəm. Bəzən heyvanlardan filan şey öyrənin. Belə hədislər var. Deyir, itdən sədaqət öyrənin. İt qəribə heyvandır. Ona bir şey dəfə çörək ver. Sonra nə qədər döy əl çəkmir səninlə. Deyir, neymət verib bəsim. Bir dəfə mənə neymət verib. Bir şey elə deyil amma. Bir şey deyirlər nankordur. Bir şeyin xüsusiyyəti belədir. İnsanın ruhu lətif olanda neymət verəni görəndə onun bəlasını görmür. Deyir, məni sevir. Allahın isə bəlası ayrı sevgidəli, o başqa mövzudur. Gələn dəfə qismət olsa, gələn cümə sağ qalsaq, o barədə də danışaq. Ənə la ənsi əydiyə ki, indi duada var. Mən sənin mənə verdiyin neymətləri yaddan çıxartmıram. Sözümü bitirirəm. Baxdım, gördüm ki, bitirirəm. Bunu, bugünkü xütbəni müqəddimə hesab edin. Bütün danışacağım sözlərə.
Deyir ki, mümin o bela vaxtı ilə, asayiş vaxtı halı eynidir, sevinclidir. Həmmamı bu sevinc öldürdü, bilirsiniz. Həmmamın gözündən Həzrət Əli pərdəni çəkdi bu danışıqla, sevinci aşdı, daşdı, dözə bilmədi, canı bədənindən çıxdı. Sevincdən, şövqdən öldü. Və bu boyda şövq üçün, sevinc üçün biz yaranmışıq. Özümüzü məhdudlaşdırırıq nə ilə, dəmirlə, daşla, parçayla. Onlar da gücünü verir bizə, heç nə verə bilmir. Sonra bezdirir bizi, sevdiklərimiz zəhləmizi tökür, böyle-böyle yaşayırıq və bəyənirik və deyirik ki, bu yüksək model həyatdır. Dindarlar geridə qalmışdı. Bunun adını qoymuşuq səviyyəli həyat. Bunun üzərində mədəniyyət qurulub. Dəyərlər formalaşıb. Diqqəti dünyada da olan adam istirabda demiş. Nigarandı. Adam peyğəmbəri necə yoldan çıxartdı? Sabahdan nigaran elədi. Sabahdan nigaran elədi. Dedi, sən əbədiyyət istəyirsən, ged ağacdan. Sabahdan narahat olan adam şeytana tez allanır. Amma adam dünənlə kef eləyirsə, deyir, dünənimin Allahı ki məni xəlq eləyib, bu qədər indiyəcə neymət verib, sabahın da Allahı həmin Allahdır. Dünəninlə gərək kef eləyəsən ki, sabahdan arxayın olasın. Dünənlə kef eləyəsən gərək. Artıq məni sevir, yaradıb, mən varam və sabah da var olacam, həmin Allah da sabah var. İmam Hüseyin əleyhissalam necə deyir? Deyir, ana bətnində məni bilirsən necə yaradıb, Allaha bax belə şükür eləyəsən. Deyir, bu gözümü yaradırdın, mən tərcümə eləyirəm də duasını sadə dilin. Gözümü yaradırdın, deyir, mənim bəndəmin gözü, deyən qaşını çəkeyim, bu qaşı, bu kiprikləri, bu saçı. Deyir, bax belə məni sevgi ilə yoğurub yapırdın. Ana bətnində bu proses hamısı Allahın rəhmət əsəridir. Deyir, mənim belə sevgi ilə zərrə-zərrə məni düzəldirdin. Bunu görəndən sonra insan şad olur. Deyir, mənim sahibim sənsən, belə sevirsən məni və gələcəyim də ki, sənin ixtiyarındadır, sənin əlindədir. Musa aleyhisselama deyir ki, get bəndələrimi mənlə dost elə. Deyir, necə eləyim? Deyir, nemətlərimi yadlarına sal, məni sevsinlər. Mənlə isti münasibət yaratsınlar və ondan sonra heç nə onları qəmləndirməyəcək. Vəssalam, sözüm bu qədər. Bu xüsusiyyəti yadda saxlayın. Nuzzilət ənfusuhum minhum fil bəla kəlləti nuzzilət firraxa. Deyir, bəla vaxtı elə haldadılar ki, asayiş vaxtı da həmin haldadılar. Bu